Lənkəran şəhər uşaq rəssamlıq məktəbində Xocalı soyqırımın 24-cü il dönümünə həsr olunmuş Xocalını unutmayacağı adlı rəsm sərgisi təşkil olunub. Sərgidə 8-14 yaş arasında olan uşaqların rəsm əsərləri nümayiş etdirilib. Sərginin təşkilində əsas məqsəd yeniyetmələrin və gənclərin qan yaddaşında ermənilərin törətdikləri vəhşiləri bir daha canlandırmaq və faciəni onların yaddaşına obdurmaqdır. Sərgidə uşaq rəssamlıq məktəbinin şagirdlərinin rəngkarlıq və qrafika sahəsinə aid 20 əl işi nümayiş olundu. Sərgidə çıxış edən məktəbin direktoru Adil Əsədli Xocalı faciəsinin törətdiyi fəsadlardan, erməni qəsbkarlarının uşaqlara, qocalara qarşı insanlığa sığmayan hərəkətlərindən danışdı. Sonra sərgiyə gələnlər əl işlərini böyük maraqla izlədilər. Məktəbin şagirdlərinin Xocalı faciəsi haqqında təxəyyülünün məhsulu olan rəsimlər düşmənin mənfur simasını bir daha açıb göstərir, sanki o faciəni danışırdı. Çingiz Mustafayevin çəkdiyi kadrlarda görmüşdüm ki, ermənilər uşaqlara necə zülüm vermişlər. Mən də təsirlənib bu şəkili yaratdım. Fevral ayının 26-sında baş verən qanlı Xocalı hadisəsini təsvir etmişəm. Burada ailənin bir üzvü yaralanmışdır. Hər kəs onun ətrafına toplaşmışdır. Onun dərdinə şərik olur. Bu hadisə təkcə bu ailələrin deyil, bütün Azərbaycanın dərdidir. Sərgidəki rəsm əsərlərinin mövzusu eyni olsa da, azyaşlı rəssamların yanaşması, ideyaları bir-birindən fərqli və maraqlı idi. Hər bir uşaq öz kompozisiyasını sanki o hadisələrin içində olubmuş kimi təsvir edib. 12 yaşlı Amandanın rəsmi də öz ideyasına görə fərqlənir. O, eşitdikləri və televizordan izlədikləri əsasında belə qənaətə gəlib ki, bu cür vəhşilikləri, amansızlıqları bir insan törədə bilməzdi. Ona görə də öz rəsmində mənfur düşmənlərimizi bədheybət divin simasında təsvir edib. Hər bir uşaq öz dünyası var və o dünyada bu Xocalı faciəsində necə dərk eləyir, o şəkildə də tabloda onları əks etdirməyə çalışmışdır. Onlar heç zaman yaddan çıxarmamalıdırlar ki, biz öz torpaqlarımızı erməni faşistlərindən azad edəcəyik və biz Xocalıda gözəl bir sərgi təşkil edəcəyik. Orada Lənkəran şəhər uşaq rəssamlıq məktəbinin uşaqlarının əl işləri olacaqdır. Əfsun Ələsgərli, Hicran Şükürov, Lənkəran.